Qəza qədərin mənası nədir? Sual. Qəza qədər dedikdə nə başa düşülür? Əgər qəza qədər dedikdə bəndələrin taleyinin müəyyən edilməsi, onların taley yolunu getməyə məcbur olması, taley müqəddəratını poza bilməməsi nəzərdə tutulursa, onda insanın çalışqanlıqdan başqa bəhrəsi yoxdur. Ayəsi necə izah olunmalıdır? Bu ayəyə əsasən hər bir insanın ixtiyarı öz əlindədir və qəza qədərin onun taleyində təsiri yoxdur. Cavab. Qəza qədər məsələsi bəşər tarixi boyunca insanları düşündürmüş bir məsələdir. Belə bir etiqad hansısa millətə aid deyil. Bizim səmavi kitabımız və İslami hədislərimiz bu məsələyə daha diqqətlə yanaşsa da, o bütün bəşəriyyəti narahat edən bir məsələdir. Təəssüf ki, qəza qədər məsələsi ilə lazımınca tanış olmayan insanların izahları insanlarda bu məsələyə tərəddüdlü münasibət yaratmışdır. Onlar qəza qədər anlayışını insan iradəsini məhdudlaşdıran bir qayda kimi qəbul edirlər. Bəzən onu müsbət qiymətləndirərək insanın pis işlərə məcbur olduğunu bildirir, öz günahlarını qəza qədərin ünvanına yazır, bəzən isə mənfi qiymətləndirərək insanın bir sıra vəzifələr qarşısında aciz olduğunu iddia edir, insani vəzifələrindən boyun qaçırırlar. Bu mənada qəza qədər əfsanədən başqa bir şey deyil. Qəza qədərin mahiyyətini real həyatda axtarmaq lazımdır. Onun formalaşmasında insanın iradəsindən başqa digər təsirli amil yoxdur. Qəza qədər haqqında yanlış təsəvvürə malik insanları inandırmaq çətindir ki, qəza qədər insan iradəsinə müsbət və ya mənfi təsir göstərə bilməz. Bu insanlar adət etmişlər ki, öz səhvlərini, nöqsanlarını hansısa qeybi bir səbəblə əlaqələndirsinlər. Bu baxımdan qəza qədər onların əlində bəhanəyə çevrilib. Onlar qəza qədər bəhanəsi ilə bir çox məsuliyyətlərdən boyun qaçırırlar. Bugün qərb cəmiyyətinin də bir hissəsi yanlış qəza qədər inancına oxşar olan tarixi zərurət məsələsini ortaya atmışlar. Onlar bir çox hadisələri tarixi zərurət hesab edərək müqavimət göstərmir, ictimai vəzifələrindən boyun qaçırırlar. Amma bəsirətli insanlar üçün aydındır ki, Allahın təqdiri insan iradəsini nəyəsə vadar etmir. Allahın təqdirləri nə deməkdir? Əgər Allah Taalanın təqdirləri ilə tanış olsaq, görəcəyik ki, varlıq aləmində real həyatdan kənar qəza qədər adlı hərəkət verici bir qüvvə yoxdur. Allahın təqdirləri varlıq aləminə hakim olan qaydalar toplusundan ibarətdir. Bu qaydalar insanın xoşbəxti və bədbəxtli yollarını qəti şəkildə müəyyənləşir. Amma insan hər hansı bir yolu seçməkdə azaddır. Məsələni aydınlaşdırmaq üçün misallar göstərək. 1. Tənbəl, bir-birləri ilə didişən, təbii gücünü səmərəsiz işlərə sərf edən, zamanını və mühitini tanımayan, öz xeyrini düşünüb başqalarını unudan millətlər haqqında Allahın təqdiri, yəni qanunu, yazısı budur ki, bu millətlər tez gec bədbəxt olmalıdırlar. Amma zəhmətkeş məhrumlar haqqında düşünən, sinfi fərqləri aradan qaldırmağa çalışan, insan şəxsiyyətini qiymətləndirən, varlıları yoxsullarının haqqını ödəyən millətlər haqqında isə Allahın təqdiri budur ki, bu millət daim rahatlıqda, tərəqqidə olsun. Normal düşüncəyə malik olan hansı insan bu iki təqdirin reallığını inkar edə bilər? Allah Taalanın bu təqdiri bir növ yazısı dünyadakı bütün xalqlara aiddir. Millətlərin taleyində onların istəyindən başqa bir şey amil sayılmır. Biz insanlar isə öz səthi mühakimələrimizə əsaslanaraq hansısa bir yolu seçir, bu yolun təbii zərərləri ilə qarşılaşdıqda qəza qədəri günahlandırırıq. Hansı ki, qəza qədər insana yox, insanın seçdiyi yola aid bir məsələdir. 2. Böyük imkanlarla, polad əsəblərlə, dərin düşüncə ilə həyata qədəm qoymuş gəncin qarşısında iki təqdir dayanır. Hər şey bu gəncin hansı təqdiri seçməsindən ibarətdir. Bu gənc öz maddi və mənəvi imkanlarını elm və bilik təhsilinə və ya ticarətə sərf etsə, xoşbəxt bir həyat sürəsidir. Amma bu sərmayələrdən suyu istifadə edib, öz imkanlarını şərabxorluğa, qumarbazlığa, cinayətə sərf etsə,
özü öz əli ilə xoşbəxtliyinin üzərinə qara xətt çəkəsidir. Onun imkanları əlindən çıxası, sağlamlığı əldən gedəsi, düşüncəsi körşələsidir. Bəli, hər iki təqdiri Allah müəyyənləşdirib. Amma Allah bu təqdirlərin seçimində insanı azad qoymuşdur. Bir müddət azğın yolda olmuş insan öz taleyini dəyişib, doğru yola qayıda bilər. Bu yolla o, öz taleyini də dəyişmiş olar. Allah insana çirkin yoldan qayıtmaq, etdiklərindən peşman olmaq, xoşbəxtlik yolunda qədəm götürmək imkanı verib. 3. Xəstələnmiş insan həkimə müraciət edib müalicə olunduqda şəfa tapır. Təbii ki, bu insan həkimə müraciət etməsə, düzgün müalicə almasa, sağlamlığını itirəsi, yatağa buxovlanasıdır. Hər iki yolu Allah müəyyənləşdirib. Seçim insanın əlindədir. Seçilmiş yolun aqibətini isə Allah müəyyənləşdirmişdir. Siz varlıq aləmindəki ilahi sünnələrə, qaydalara nəzər salmaqla qəza qədərin əsl mahiyyətini açıqlayan yüzlərlə nümunə tapa bilərsiniz. İlahi rəhbərlərin buyruqları. Yuxarıdakı açıqlamalar əslində İslam rəhbərlərinin buyruqlarının izahı idi. Qəza qədər məsələsini açıqlayan da məhz onlardır. İslam peyğəmbəri buyurub, 5 tayfanın duası qəbul olmaz. Bunlardan biri uçulmaqda olan divarın altından qaçmayan adamdır. Belə bir insanın duasının qəbul olunmamasının səbəbi aydındır. Çünki uçmaqda olan divarın altından qaçmayan insan ölümə məhkumdur. Bu insan bədbəxtlik yolunu özü seçib, hansı ki o başqa cürdə hərəkət edə bilərdi. Həzrət Əli uçulmaqda olan divardan kənarlaşarkən ondan soruşdular ki, məyər Allahın qəza qədərindən qaçırsan, Həzrət buyurdu, bir qəza qədərdən o biri qəza qədərə, bir taleydən o biri taleyə qaçıram. Hər ikisi Allahın təqdiridir. Bəli, insan iki yoldan birini seçməkdə azaddır. O, uçulmaqda olan divarın altında otursa, əlbəttə ki, öləsidir. Yəni, uçulmaqda olan divarın altında oturan insanın ölümü Allahın təqdiridir. İmam Sadiqdən soruşurlar ki, bəndələrin yaxşı və pis əməllərinə münasibətdə Allahın təqdiri nədir? İmam buyurur, yaxşı və ya pis, Allah bəndələrinin gördüyü iş Allahın təqdiridir. Sonra imam bu məsələyə açıqlama verərək buyurur. Yəni, Allahın təqdiri insanın dünya və ahirətdə sorağına gəlmiş nəticələr, mükafatlar və cəzalardır. Bu hadisələr qəza qədər məsələsini yetərincə açıqlayır. Qəti şəkildə bildirilir ki, qəza qədər real həyatdan, İnsan iradəsindən kənar bir şey deyil, qəza qədər Allahın varlıq aləminə hakim olan qanunlarıdır. İnsan özünə yol seçməkdə azaddır. Xoşbəxtlik və ya bədbəxtlik yolunu seçdikdən sonra insanın taleyi Allahın təqdiridir. Heç bir əməl bu təqdir dairəsini adlamır. Yaxşı əkin əkən insan Allahın təqdiri ilə yaxşı da bəhrə götürür. Qulluq görməyən sahəni isə təbii ki, alaq basasıdır. Deməli, bütün işlər yaxşı pisliyindən asılı olmayaraq qəza qədər dairəsindədir. Tale və ilkin müsəlmanlar. İslamın başlanğıc dövründəki müsəlmanlar vəhiy mənbəyinin təsir sayəsində qəza qədər məsələsini düzgün anlamışdılar və onu insanın istək və iradəsinə zidd bilmirdilər. Qeyd olunur ki, fətlər dövründə ikinci xəlifə Şam sərhəddinə çatdığı vaxt məlum olur ki, Şamda vəba xəstəliyi yayılıb. Xəlifənin yaxın adamları ona məsləhət görürlər ki, gəldiyimiz yolla da qayıdaq. Xəlifə də belə düşünürdü. Oradakılardan biri etiraz edərək deyir ki, Allahın təqdirindən qaçırsızmı? Xəlifə bu etiraza belə cavab verir. Mən Allahın hökmü ilə bir taleydən o biri taleyə qaçıram. İştirakçılardan biri xəlifənin dediklərini təsdiqləyərək bildirir. Peyğəmbər buyurdu, əgər bir yerdə taun görünsə və siz kənarda olsanız, həmin yerə getməyin. Əgər bu xəstəlik sizin olduğunuz yerdə görünsə, həmin yeri tərk etməyin. Yəni, xəstəlik ərazisini tərk edən şəxs başqalarını da bu xəstəliyə yoluxdura bilər. Deyilənlərdən aydın olur ki, qəza qədərə inanmaq iradə azadlığını inkar etmək deyil. Qəza qədər məsələsi ilə cəbir məsələsi arasında yerlə göy qədər
fark var. Eğer bir grup şarkşınas kaza kadar etikadını cebriliyle, yani insanın bütün işlere mecbur olmasını iddia eden mezheble eyni tutmuşlarsa, bunun sebebi onların derin İslam marifinden habersizliğidir. İslami inançlar hakkında mühakime selahiyeti yeterli dini biliye malik olanlara məxsusdur. Albert Mallet deyir, İslam ilkin günlərdə yalnız Allah'ın birliyinə və Muhammed Salavatullah'ın risalətinə inanmaqdan ibarət idi. Sonra İslam filosofları bildirdilər ki, Allah hər kəsin taleyini müəyyənləşdirmişdir və onun təqdiri dəyişməzdir. Belə bir yol cəbr adlanır. Gustav Le Bon İslamda qəza qədər və onun cəbir əqidəsi ilə nəticələnməsi haqqında müəyyən söhbətlərdən sonra deyir. Quranda qəza qədər haqqında nazil olmuş ayələr bizim müqəddəs kitabda həmin mövzuda dərc olunmuş ayələrdən çox deyil. Belə yanlış nəticələrin Avropalılar arasında yayılması, mərhum Seyid Cəmaləddin Əsədabadini Parisdə olduğu vaxt xüsusi bir risalə yazmağa vadar etmişdi. Böyük filosof bu risalətə qəza qədər məsələsinin həqiqi mahiyyətini açıqlamış və onu Əl-Urvətül Vusqa həftəliyində çap etdirmişdir. O, bu risalədə yazır. Bir qrup Avropalı elə güman edir ki, qəza qədərlə cəbirli etiqadı arasında heç bir fərq yoxdur və insan təqdirə inamı sayəsində havadan asılmış bir lələk kimidir. Bu lələk küləyin əsməsi ilə o yan bu yana yerlənir. Taleyə inam səbəb olur ki, insan öz əməl və rəftarında, sükut və danışığında özünü ixtiyar sahibi bilmir. O, öz taleyinin sükanını qəzəbli bir qüvvənin əlində bilir. Belə bir etiqada malik olan millət öz təbii qüvvələrindən faydalanmır və öz təlaş mühərrikini düşüncəsindən kənarda görür. Elə bu vəziyyətdə də varlıq aləmindən yoxluğa qədəm qoyur.